Hal-hazırda Sovets qadının ərazidə yerləşən Hacı Cavad məscidinin sökülməsi üçün ətrafına ağır texnika və polis əməkdaşları cəlb edilib. Məscidin söküntüsü ərazidə yaşayan sakinlərin böyük narazılığı ilə müşahidə olunur. Söküntüyə etiraz edənlər arasında qadınlar da var. Kanal 13-ün hadisə yerində olan əməkdaşlarının verdiyi məlumata görə, Sovetskinin bir qrup kişi sakinləri məscidin birinci, qadınlar isə ikinci mərtəbəsinə daxil olaraq onun söküntüsünün qarşısını almağa çalışırlar. Məlumata görə bir neçə nəfər polis tərəfindən saxlanılıb. Hal-hazırda dini qurumlarla iş üzrə Dövlət Komitəsinin nümayəndələri polis əməkdaşlarının müşahidi ilə məscidin içərisində müdafiə qalxan vətəndaşlarla danışıqlar aparır. Hadisəni işıqlandıran jurnalistlər isə ərazidən uzaqlaşdırılıb. Qeyd edək ki, Mustafa Süpük küçəsi 63 ünvanda yerləşən qədim məscidin sökülmə işlərinə ötən il başlanmışdı. Lakin etirazlardan sonra söküntü işləri dayandırılmışdı. Siz gedib orada bərbəzək verirsiniz. Bütün məcəl Allaha məxsusdur. Yer